sevməyin şəkli özü dəyişdiyi kimi hallar şəkli də bəlkə dəyişə bilər. Məsələn, biz 20 yaşında sevdiyimiz kimi 25-də bir cür, 30-da, 35-də, 40 və üzü yuxarı və əslində sevməyin də şəkilləri dəyişə bilər. Yəni bəzən 30 yaşında bəlkə kimsə düşünə bilər ki, 50 yaşındakı görəsən necə sevir və s. Hətta onun bəlkə sevmədiyini iddia eləyə bilər. Amma biz bilmirik, məsələn, biz 30-lu yaşlardayıq, biz 50-yə çatmamışıq və əslində 50 yaşda sevməyin şəkli nədir, 60-da sevməyin şəkli nədir, bunu bilmirik. Amma əlbət ki, orada da bir formalar var, orada da bir hallar var. Bu və digər formada sevmək,